Netanyahu İsrail'in yardımın çatdırılması və girovların azad edilməsi üçün taktiki fasilələrə hazır olduğunu deyir. Blinken Yaponiyada Böyük Yetkililər Samitində iştirak edir, Qəzzada müharibə diqqət mərkəzindədir. Nəsimi Məmmədli bildirir ki, Həmas-İsrail münaqişəsi fonunda Azərbaycan indiki şəraitdə mürəkkəb vəziyyətdədir. İndi isə daha ətraflı. Baş nazir Benyamin Netanyahu deyib ki, İsrail humanitar yardımın Qəzzaya çatması və ya Həmas tərəfindən saxlanılan girovların azad edilməsi üçün hərbi əməliyyatlara qısa müddətli fasilələr verməyi nəzərdən keçirəcək. Ancaq o, ümumi atəşkəsi istisna edib. ABC News-a danışan Netanyahu deyib ki, İsrail Qəzzada Həması darmadağın etmək məqsədinə çatdıqdan sonra o, İsrailin qeyri-müəyyən müddətdə Qəzzada ümumi təhlükəsizlik öhdəliyinə sahib olacağını düşünür. Həmin təhlükəsizlik öhdəliyi olmayanda bizim təsəvvür edə bilmədiyimiz miqyasda Həmas kimi terror yaranır, Netanyahu deyib. Ağ Ev bazar ertəsi bildirib ki, Prezident Joe Biden və Netanyahu telefon danışığında Qəzzada mülki vətəndaşların döyüşərin getdiyi ərazilərdən çıxa bilməsi və ehtiyacı olan mülki şəxslərə yardımın çatdırılmasını təmin etmək üçün taktiki fasilə ehtimalını və girovların potensial olaraq buraxılmasını imkan yaratmağın yollarını müzakirə ediblər. Biden Həmasa qarşı mübarizəsində İsrailə davamlı dəstəyini təkrarlayaraq, eyni zamanda Fələstinli mülki şəxsləri qorumaq və hərbi əməliyyatlar zamanı mülki əhaliyə zərər azaltmağın vacibliyini vurğulayıb. O həmçinin Yordan çayının qərb sahilindəki vəziyyətə və zorakılıq haqlarına görə ekstremist məskunlaşanların məsuliyyətə cəlb olmasının vacibliyinə toxunub. BMT-nin humanitar ofisi bildirib ki, bazar ertəsi ərzaq, dərman, sağlamlıq ləvazimatları və su daşıyan 93 yük maşını Misirdən Qəzzaya keçib. İdarə bildirib ki, oktyabrın 20-də yardımın çatdırılması başlayandan bəri Qəzzaya Qəzzaya ümumilikdə 593 yük maşını daxil olub. Müharibədən öncə isə hər gün 500 yük maşını daxil olurdu. Böyük Yetkililər Qrupunun Xarici İşlər Nazirlərinin Tokyoda keçirilən toplantısında əsas müzakirə mövzusu Həmas-İsrail münaqişəsi olub. ABŞ dövlət katibi Antony Blinken bildirib ki, G7 qrupunun Xarici İşlər Nazirlərinin görüşləri üzv ölkələrin İsrail-Həmas müharibəsi və Qəzzada baş verən humanitar böhrana cavab olaraq bir səslə çıxış etməsi üçün vacib məqamdır. Blinken çərşənbə axşamı Yaponiyanın baş naziri Fumio Kishida və Xarici İşlər naziri Yoko Kamikawa ilə iki tərəfli danışıqlar aparıb. Yaponiya Böyük Yetkililər Qrupunun çərşənbə axşamı və çərşənbə günü Tokyoda keçiriləcək iclaslarına sədrlik edir. Müzakirələr Qəzzada müharibədə humanitar fasiləyə çağırışların artması fonunda baş verir. Görüşün əvvəlində Kamikawa Yaponiyanın Həmas və digər Fələstin militantlarının oktyabrın 7-də törətdiyi terror hücumlarını birmənalı şəkildə pislədiyini və aralarında ABŞ vətəndaşlarının da olduğu girovların tezliklə azad ediləcəyini ümid etdiyini bildirib. Biz ABŞ-ın İsrail və Fələstindəki son vəziyyətlə bağlı diplomatik səylərini yüksək qiymətləndiririk. Bizim maksimum dəstəyimiz var, deyə Kamikawa bildirib. Yaponiyanın Xarici İşlər Naziri əlavə edib ki, beynəlxalq ictimaiyyət Ukraynada və Şərqi Asiyada digər problemlərlə üzləşdiyi bir vaxt Yaponiya ilə ABŞ arasında möhkəm birlik bu dövrdə xüsusilə vacibdir. Blinken Kamikawa və Yaponiyanın digər yüksək səviyyəli rəsmilərinə bildirib ki, G7-nin bu böhran qarşısında bir araya gəlməsi və yekdil bir səslə danışması üçün çox vacib andır. Siyasi təhlilçi Nəsimi Məmmədli Amerikan Səsinə müsahibəsində Həmas-İsrail münaqişəsinin beynəlxalq münasibətlərə, o cümlədən Cənubi Qafqaz regionuna təsirlərindən danışıb. Əlbəttə, regionda baş verən hadisələr bu və digər şəkildə Azərbaycana da təsir edir. Əgər gələcəkdə bu münaqişənin genişlənməsi və dərinləşməsi bu təsirləri daha da artıra bilər. Çünki Azərbaycan həm quru və su sərhədlərində İran və Rusiya ilə qonşudur. Bu dövlətlər isə Orta Şərqdəki geosiyasi rəqabətdə əsas oyunçulardan sayılır. Eyni zamanda Azərbaycan Türkiyə və İsrail ilə də strateji müttəfiq. Bunu da nəzərə aldıqda, əlbəttə, biz olduqca mürəkkəb bir vəziyyətdəyik indiki şəraitdə. Və mən düşünürəm ki, bununla yanaşı biz həm Avropa Şurasının üzvü kimi, həm Qoşulmama Hərəkatının və bununla yanaşı həm də İslam Əməkdaşlıq Təşkilatının üzvü kimi müəyyən öhdəliklər daşıyırıq. Bu öhdəliklər daşıdığımıza görə də, əlbəttə, bu təsirlər, dediyim kimi, proseslərin
gedişində daha da arta bilər. Əslində bizim çağırışlarla bağlı bugün əsas ölkəmizin qarşısında durur, ölkə daxilində təhlükəsizlik və siyasi məsələlərin həlli, eyni zamanda insan hüquq və azadlıqları ilə bağlı da müəyyən addımlar atılmalıdır ki, ölkə daxilində bu gərginliklər yaşanmasın. Azərbaycan ilk növbədə qonşuları ilə münasibətlərin normal saxlamalıdır. Çünki biz dediyim kimi, xeyli dərəcədə narahat bir regionda yerləşirik və burada qonşularımız dünyanın narahat dövlətləridir. İstər İran olsun, istər Rusiya olsun. Azərbaycan mütləq təhlükəsizlik maraqları ilə bağlı bunu nəzərə almalıdır. Və problem ondan ibarətdir ki, biz bu təhlükəsizlik problemini həll etmək üçün əgər Qərblə münasibətləri genişləndiriksə, bu Rusiya və İranı daha çox qıcıqlandırır. O zaman daha böyük problemlər yaşana bilir. Biz bunu Ukraynada da gördük, Gürcüstanda da gördük, hazırda Ermənistanda da bu vəziyyət müşahidə olunur. Ona görə mümkün qədər Azərbaycan qonşularla ilk növbədə münasibətləri normal saxlamalıdır və beynəlxalq hüquqa, insan hüquq və azadlıqları ilə bağlı beynəlxalq konvensiyalara, Cenevre konvensiyasına, BMT-nin qətnamələrinə münaqişə tərəflərin, eyni zamanda region dövlətlərin əməl etməyə çağırmalıdır. Biz regionda kiçik dövlətik, böyük dövlət deyilik ki, böyük qlobal və regional geosiyasi proseslərə yön verə bilək. Biz sadəcə olaraq bu proseslərdə mümkün qədər neytral qalmağa nail olmalıyıq. Noyabrın ilk həftəsi Türkiyədə leukemiyalı uşaqlar həftəsi olaraq qeyd olunur. Ankara'da bu həftə keçirilən tədbirin təşkilatçısı Lösev olub. Ətraflı son reportajımızda. Hurra! Umut! Hurra! Mücadələ! Hurra! Kahraman çocuklarımız! Hurra! Lösev ailələri! Hurra! Lösev gəncləri! Hurra! 2-8 noyabr Türkiyədə Lösemiyalı Uşaqlar Həftəsi olaraq qeyd olunur. Könüllülər bu xəstəliklə mübarizəni biz qazanacağıq deyərək bu kimi tədbirlərlə ümid olmağı hədəflədiklərini də bildirdilər. Bu yılın teması olarak sevgi, iyilik, umut ile mücadelemizi biz kazanacağız konusunu işliyoruz. Tabii ki meşaleler burada umudun ateşini gösteriyor. Bu bir umut buluşması. Yanan ateşler çocuklarımızın içindeki hayat enerjisini temsil ediyor. Ben uzun yıllardır Lösev gönüllüsüyüm. Onlarla beraber olmak çok güzel. Onlara umut olmak için bir şey yapmak çok kıymetli, çok güzel. Her şey Lösev'in çocuklar için. İyi ki varsın Lösev. Biz Voxer üyesiyiz. Lösev'in kardeşlerimizle birlikte olmak için geldik bugün. Onlara bir nebze gülücük olduysak çok mutluyuz. Herkesle böyle etkinliklere katılmaya davet ediyoruz. Farkındalık oluşması için de Lösev'i ayrıca kutluyoruz bu etkinliklerinden dolayı. Hepsine bol şifa diliyoruz. O minik kahramanları da kutluyoruz. Gurur duyuyoruz onlarla. Burada Lösev şenliğine katıldık hep beraber. Bu atmosferi çok seviyoruz. Lösev'i daha fazla desteklemek için herkesi davet ediyoruz. Umarım güzel bir etkinlik olur hepimiz için. Lösemili Çocuklar Haftası. Bu kapsamda bizler meşalelerimizle aslında Lösemili çocuklarımızın yanında olduğumuzu göstermeye çalışıyoruz. Onların yanındayız. Bu geçici bir süreç ve tedavilerinin sonunda onlara çok güzel bir hayat bekliyor. İşte ambiyansı görüyorsunuz. Çok güzel. Biz de aile olarak bu güzel günü yaşamak istedik hep beraber. Duygulandırıyor bizi tabii ki böyle günler. Hayır, herhangi bir tedavi gören çocuğum yok. Ama tabii ki tedavi gören çocuklar hepimizin çocuğu olduğu için o hissiyatla buradayım şu an. Ankara'dan ben Lale Kurbanova, Amerika'nın sesi üçün. Proqramlarımızı amerikansesi.org web saytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram səhifəsində də izləməyi unutmayın.
Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayımlanır. Telegramda BOE Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan Səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.